Microbit menüləri ilə tanışlığımızı davam etdiririk. Bu gün haqqında danışmalı olduğumuz menyu Image menüsidir. Image menüsü çox rahatdır, çox az sayda bəndi var və çox da mən düşünürəm ki, belə səmərəsiz bir menyudur. Yəni bunun edə bildiyi işləri onsuz da bizdə basic menüsündəki əməliyyatlar edə bilər sizə üçün laydları idarə etməyə, şəkil çıxartmaq və s. Amma hər halda, yəni proqramımıza daxildir deyə gəlin imic menecmentsi ilə də tanış olaq. Amma bilin ki, imic menecmentsini bilməsəniz, sizin üçün heç nə dəyişmir. Yəni bu menyunu bilmək və ya bilməmək arasında bir fərq yoxdur. İlk öncə e, imic menecmentsini idarə etmək üçün bizə şəkil lazımdır. Çünki adından göründüyü kimi bu şəkil menecerisidir. Amma burada şəkil deyəndə ağlınıza fotoqraflar və ya hər hansı bir e, sevecə dosyaları gəlməsin. Yəni bu da e, sadece şəkil deyəndə led matris üzərindəki dizimlər nəzərdə tutulur. Burada iki cür şəkil var. Baxın 5x5 e, beşi ölçüsündəki, yəni balaca matrisin ölçüsündəki şəkil. Bir də ki böyük şəkil dediyimiz, burada səf eləmirmsə 10 dənə olmalıdı. 5 10, bəli. 10 dənə uzunluqda və 5 dənə də hündürlüyünə malikla belə bir ikinci şəkildir. Yəni biz bu şəkilləri istifadə edə bilmək üçün ilk öncə bu şəkilləri hansısa bir dəyişənə mənisətməliyik. Yəni həmişə olduğu kimi. Ona görə də create variable buna yazaq ki, məsəl üçün small image bu balaca şəkilimiz olsun. Bizim OK dedik. Və bir dənə də variable əlavə eləyək. Bura da yazaq ki, big image bu da olsun böyük şəkilimiz. Okay. İndi proqramın başlanğıcında, yəni on startın içərisində bunların hər birini necə səmləməlisədirik. Baxın burada, eee, mənimsətmə setdi bilirsiz ki, set edirsiniz. Bu seti bir dənə kopyasını alırıq burada bu səhifənin kopyasını da yapıştırırık aşağı. İndi fikir verim. Burada big image, burada small image. İndi bunların hər birini şəkillərə məlməlsədirik. Image bölməsinə gəlirik. Burdan götürürük bunu. Small image hansı idi? Birincisi. Baxın qoyan kimi gedir oturur onun içərisində bizim forever qaldı burada. Və bir də ikinci burada big image var idi. Big image içində yenə də şəkilləri gəlirik və burdan götürürük great big image. Onda yetirə görüyük bura. Və salam. Yəni artıq bizim üçün small image budur, big image də budur. Və bunların içi boşluq. Məsəl üçün small image-in içərisinə belə bir şeylər əlavə eləyək, yəni belə. Məsəl üçün big image-in içərisinə isə belə bir şeylər əlavə eləyək. Məsəl üçün pulsasiya. Burdan gəldi bura, burdan çıxdı. Belə və burdan da düşdü bura və belə. Bir şeylər əlavə etdik. Bu gözəl. İndi bunları əlavə edəndən sonra bunu artıq qura bilərsiz. İndi artıq imicdə işləyə bilərsiniz. Burada imicdə əsas 2 bənd var. Birincisi ə, şəkili göstərməkdir, ikincisi isə şəkili scroll etməkdir. Scroll nədir? Yəni yana sürüşdürmək. Belə başa düşə bilərsiniz. Əsas yəni burada yeni bunlardır. Yəni qalan ikisi məsəl üçün cəhətlərdir, north, south bunlar hamsını bilirsiniz. Burada ilk ikondakı bunları da bilirsiniz. Yəni cürbəcür ikonlar var və burada da ki cəhətləri oxla göstərmək, bunu da bilirsiniz. Yəni bunu yuxarılarda terminlərdə istifadə etmişdiz. Ona görə videonu uzatmamaq adına mən əsas bu ikisə fokuslanmaq istəyirəm. Birincisi bunu gətirək, burada forever yazaq. Burada image yerinə birinci olaraq misal üçün big image seçəy. Big image seçdik və offset olaraq 0 qoyduğumuz zaman fikir verin nə olur? Baxın burdan başlayaraq, burdan başlayaraq 5 xana həcmində, yəni bu hissəni göstərir. Əgər mən offsetin qiymətini 0-dan 5-ə dəyişsəm, bu zaman ikinci hissəni göstərməyə başlayır. Fikir verin. Baxın görürsünüzmü? Yəni burdan başlayır bura doğru. Yəni bu nə üçün lazımdır? Əgər siz, e, məsəl üçün 2 şəkilli, məsələn, yuxarı ox, aşağı ox ya da 0 1 ya da nəsa da, yəni bir-birinə simmetrik olan 2 obyekti e, istifadə edəcəksinizsə, bu zaman bunu istifadə etmək kodunuzu daha da qısaldır. Yəni necə qısaldır? Məsəl üçün təsəvvür elyin ki, hər biri üçün tək-tək belə xanalardan istifadə etmək kodu aşağı doğru genişlənir və bu sizin üçün sonra diskomfort yaradır. Amma bu sizə imkan verir ki, məsələn, 2 dənə dörd gün şəkli bir dənə belə şəklin içərisində təsvir edəyəsiniz və lazım olduğunuz zaman şəkil dem bu tərəfini, yəni birinci tərəfini və lazım olanda da şəkilin ikinci tərəfini, yəni burasını göstərə bilərsiz. Və burada təkcə birinci, ikinci tərəfdən söhbət getmir. Burada həm də məsəl üçün e, belə deyək də, mən 5-in əvəzinə 5-i silib bura 3 qoysam, bu zaman şəkilin müəyyən bir hissəsini açır. İndi ekrana fikir verək. Baxırsınızmı? Yəni şəkilin müəyyən bir hissəsini açır. Və bunu artıq necə tətbiq eləmək o artıq sizin ə e, quracağınız proyektdən asıldı. Bir də burada bir şey də var. Bunu əlavə elər olaraq atsaz, burada interval məsələsi də var. İnterval isə 400 millisaniyə seçilir və bunu da sonradan özünüz dəyişdirib e, necə istəyirsinizsə eləyə bilərsiniz. Hətta üzərinə gəldiyiniz zaman bu şəkildə burada sizə bunun e, deməli onluq ədədlər olduğu, yəni millisaniyə cinsindən qiymətlər olduğundan göstərir. Və gəldik mənim ən çox sevdiyim istiyə. Mənim ən çox sevdiyim hissə və bu image menecerinin, eee, nə deyirlər, ən dəyərli bəndlərindən biri scroll image-dir. Scroll image nədir? Yəni bu ekranın altından gedən yazılar kimi, yəni ə müəyyən bir scroll edən, yəni ə, sürüşən yazılan hazırlanmasında bundan çox gözəl istifadə etmək olar. Bunu götürək qoyaq qırağa və scroll imici gətirək qoyaq. Bu arada scroll imici siz ə, adətən uzun şəkildə edirsiniz. Bir big image-lə edirsiniz. Məsələn big image dedik, burada offseti 1 dedik və intervalı 200 millisaniyə dedik. Fikirlərin burada görürsüzmü? Yəni müəyyən bir dalğalanma baş verir və bunu siz daha da kreativ eləyə bilərsiniz. Məsələn mən burada əgər belə bir şeylər etsəm və o dalğalanma ə belə deyək də məsələsini düşünürəm ki, daha aydın görə bilərəm. Bir də bunu belə silək. X aşağı və sonra buradan yuxarı, buradan daha yuxarı, buradan daha yuxarı və sonra ə, burada da belə bir şey və burada da 1 2 və bunu da bir addım aşağı. Belə. Görə indi nə göstərir? Bəli. Ağam belə bir şəkildə fikirləşirsinizmi? Yəni dayanmadan, yəni dalğalanan müəyyən bir ə, ekrana fikir verin. Yəni çox gözəl bir və ya bir mənzərə əmələ gəlir. Bunun intervallarını dəyişdirə bilərsiniz. Məsələn 200-ün əvəzinə mən 100 yazsam bura bu zaman daha sürətli, baxırsınız, daha belə daha sürətli bir pulsasiya əldə edirəm. Və təbii ki, burayı ə, daha da artırmaq üçün 50 yaza bilərsiniz. Və bu zaman təbii ki, pulsasiyanın ə, intensivliyi daha da artır və belə bir Maraqlı bir şey əmələ gəlir. Və burada bu 1 nə demək idi? Bunu məsələn mən 2 qoysam, bu zaman hər dəfə xanadan ikisini dəyişdirir və bura biraz bu şəkildə mənasız görünür, fikir verin. Yəni biraz mənasız görünür. Ona görə də ki biz də elə 1 qalmağı daha yaxşıdır bu şəkildə belə. Və bu bizim imicmenimiz idi və burada bir şey daha var. Məsələn bunu dediyim cəhətlərdir bunlar. Cəhətləri göstərirsiniz, yəni şimal tərəf, şərq qərb deyə şəkilləri göstərirsiniz və burada da ki, təbii ki ə oxuları göstərirsiniz. Və budur. Bizim çox sadə və çox gözəl imicmenimizlə tanışlığımız burdadaca bitdi. Növbəti videomuz pimmenis haqqındadır. Onu da izləyin. Orda daha çox şey var. Diqqətiniz üçün təşəkkür edirəm. Növbəti videolarda görüşənə qədər deyirəm. Hələlik.